anılmış aparcı Gunay Baxshaliyeva sosial şəbəkə hesabında fotosunu paylaşıb. Bigaz xəbər verir ki, o fotosuna belə şərh verib: "Hər dən mənə elə gəlir ki, bu baş verənlər bir yuxudur. Gözlərimi yumub, yerdən açanda bütün dünyada bu bəlanın bitdiyini görmək istəyirəm. Bu səhər də yuxudan aylandı, elə bildim ki, heç nə olmayıb. Sadəcə bir yuxu görmüşəm."